ince, nazik ve sürekli. Bu üç sözü bir smartfonda birleştirsek ne olacak? Honor 200 Lite. Öncelikle gəlin qutudan çıxanlarla sürətli şəkildə tanış olaq. Bizi bu qutuda ilk növbədə telefonla bağlı məlumatlandırıcı kitabçalar və SIM kart açmaq üçün xüsusi iynə gözləyir. Bundan sonra qutun daxilində 35 wattlıq sürətli şarj aləti və Type-C naqil gözləyir. Honor 200 Lite bazara 3 əsas rəngdə daxil olub. Mavi, göy və qara. Ekrana gəldikdə isə burada bizi 6.7 düyümlük AMOLED ekran gözləyir. Ekran üzərindəki xüsusi kapsul sayəsində biz oraya gələn bildirişləri həm oxuya, həm də ki onlara cavab verə bilirik. Bu da ki, vaxta qənaət etməyə xeyli kömək edir. 8 GB operativ və 256 GB daxili yaddaşa sahib olan bu smartfonun prosesoru MediaTek Dimensity 6080, qrafik prosesoru isə Mali G57 MC2-dir. Əməliyyat sistemi Android 14 əsaslı Magic OS 8.0-dır. Bu isə özlüyündə çox gözəl performansın zəmanətidir. 4500 mAh batareya sahib olan bu smartfon gün boyu sizə rahatlıqla xidmət edəcəkdir. İndi isə gələk əsas məsələyə, kameralara. Honor'un sözlərinə görə bu smartfonun kameraları sayəsində siz öz portretlərinizi və şəkillərinizi daha gözəl çəkə biləcəksiniz. Hansı kameralarla? Portret rejimində keyfiyyətdə itkisiz 3 qat zuma sahib 108 megapiksilli əsas kamera ilə, 5 megapiksilli ultra geniş və 2 megapiksilli makro kameralar sayəsində möhtəşəm şəkilləri çəkəcəksiniz. Selfie kamerası isə 50 megapiksilli işıqlı kameradır. Bu kamera sayəsində siz selfie-lərinizi daha dərin və daha parlaq çəkə biləcəksiniz. Məncə, bu smartfonun parametrləri ilə qiyməti əsl vəhdət təşkil edir. Bu smartfonu İnşadın istərlən mağazalarında website və mobil tətbiq vasitəsilə əldə edə bilərsiniz. Yeri gəlmişkən, mobil tətbiq vasitəsini sifariş etdiyiniz zaman 2 qat bonusa qazanacaqsınız. Siz elə İnşadın mobil tətbiqini yükləməmişsiniz, tələsin. Çünki elə indi bu tətbiqi yükləsəniz, siz orada 20 manatlıq xoş gəldin bonusa qazanacaqsınız. Əgər hər hansı bir sualınız yaranarsa, bu videonun şərh bölməsinə qeyd edin və yaxud da ki, Ulduz 0171 nömrəsi ilə əlaqə saxlayın. Sağ olun, dostlar.